Türkiye'nin Mersin şəhərində evli cütlük şantaja məruz qalıb. Cütlük hədələyən qadının 10 il əvvəl sevgili olduğu şəxsdir. Məlum olub ki, qadın həmin şəxsin qanunsuz əməllərlə məşğul olduğunu biləndən sonra ondan ayrılıb. Lakin bir müddət sonra keçmiş sevgilisi yenə də onun narahat etməyə başlayıb. Cütlüyün bütün şəxsi məlumatları, hətta bank hesabları 6 nəfərdən ibarət olan dəstənin əlindədir. Hazırda 38 yaşlı qadın dini nikahla ailəlidir. Hədələrə boyun əyən ər-arvad şübhəlilərin bütün istəklərini yerinə yetirib. Şübhəlilər ər-arvadın açıq-saçıq görüntülərini tələb edib. Cütlük onlardan yaxa qurtarmaq üçün buna da razılıq verib. Lakin şübhəlilər yenə də əl çəkməyib. Cütlük polisə müraciət etsə də, hələlik şübhəlilərin həbsi ilə bağlı qərar verilməyib. Bakı şəhərinin Nizami rayonunda bir nəfər mənzildə bağlı qapı arxasında köməksiz vəziyyətdə qalıb. Hadisə yerinə cəlb olunan xüsusi riskli xilas etmə xidmətinin müvafiq xilas etmə qüvvələri mənzilin giriş qapısını açıb və orada aşkarlanan 1932-ci il təvəllüdlü Davudov Həmid İbrahimoğlunun nəşini aidiyyəti üzrə təhvil veriblər.